Aziz Müslümanlar, aziz İmam Hüseyin azadlar. Büyüklük Allah'a mahsus. El-Kabir. Allah özün böyük sananları sevmez. Lakin uzalığa çatmak için məqamını böyüdən insanları sevər. Ruhların böyüdən uzaldan insanları sevər. Nə ki cismani bədəni ilə qürurlanan, məğrur olan insanları sevər. Dediyimiz kimi inşallah məsid əhli diqqət edir, dərslərdən birini çatdırarıq. Həmin dərsin içərisindən bir neçə kəlmə əzadarlıqla bağlı qeyd eləmək istəyirəm. Təbərrüş olaraq sinə vurmaq, zəncir vurmaq. Bunlar İmam Hüseyn, İmam Hüseynə əzadarlığın içərisindədir. Görəsən bunun hikməti, həqiqəti nədir? Zəncir vurmağın, sinə vurmağın, başa vurmağın. Ruh böyük olduqda həqiqətlərə çatar. Böyük insanlarda böyük ruh olar. Ruhun böyüklüyü üçün, uzalığı üçün bədəni işitilməsi, əziyyətə düşməsi lazımdır. Ruh uzaldıqca böyüdüşsə bədən əziyyətə düşər. Kərbəla qəhrəmanları kimi qılın zəyirdi, bədən əziyyətə düşürdü. Ruhları Allah məqamında uzalırdı, İlahi dərgaha qovuşurdu. Bilirsiniz bu əzadarlığın həqiqəti nədir? Bu əzadarlığın həqiqəti həmin Kərbəla səhnəsidir. Yəni simbolik olaraq da biz bunu eləsək, bunun həqiqəti budur. İlahi, bədənimə əziyyət verməklə Kərbəla qəhrəmanları kimi ruhumu yüksətmək istəyirəm. Çünki ruhu böyük olan insanların bədəni əzab əziyyətə düşür Allah yolunda. Kərbəla şəhidləri, onların çəkdiyi əzab əziyyət yalnız və yalnız bədənlərinə olunan əzab əziyyət idi. Bir növ bədənə olunan əzab əziyyət ruhun yüksəlməsinə xidmət edir. Əlbəttə dinimiz, şəriətimiz bədənə möhkəm xətər getirməyin, bədənə möhkəm ağrı adı çəkərək, özün qəstən bilərəkdən incitməyi, qan çıxartmağı haram eləyir. Məqsəd təbii ki, İmam Hüseyn əzadarlarında bu deyil. Məqsəd Allahın dinini uzatmaqdır və bu cürdə olmalıdır. Yəni ilahi, bu bədənin sənin yolunda heç nədir. Qoy bədənin əzab çəksin, qoy bədənin ağrı çəksin ki, ruhumu sənə qovuşduranlardan ol. Qoy bədənin bu əzab əziyyətə öyrəksin ki, zəhər cisminə, nəfsinə xidmət eləyənlərdən olmayım. Bu əzadarlığım, bu sinəzən deyim, bu zəncirin mənası budur. İlahi ruhumu yüksəl. İlahi həqiqətimi yüksəl. İlahi məni seçdiyin, bəyəndiyin Kərbəla şəhidlərinin zərcəsinə daxil et. Sinə zənliyin mənasını yüksəl.
mənası budur. Ona görə əzizlər, Allah bunu bizə qismət edib, bunu inayət edib, gərək bunun həqiqətləri üzərində düşünək ki, sinəzənliyin də artıq gətirək. Bir növ, əgər sinəzənliy Allaha fədakarlıqsa, Allaha qurban olmalısa, əlbəttə Allah quru-quru qurbanlığı qəbul etməz. Gərək siz Allaha həqiqi qurban olmaqsın, necə ki bunu bu gün bu məclisdə göstəririk, gərək həyatınız boyu göstərək. Gərək hər alıb verdiyimiz nəfəsimiz Allaha xatırlatsın. Gərək cismimizin əzabı, əziyyəti bizim üçün çətin olmasın o bədənlər ki, Allah yolunda əzab çəkir. Onlar Kərbəlada bədənlərinin hesabına onların müştəddilər. Cisimlərinin yaralardan əzab, əziyyət çəkməsi hesabına ölümsüz oldular. Allah'ı andırək öz izzətinə, öz zəlalına, bizləri ilahi yolda və nəfəsin əziyyətinə düşməyinə rəhmən hər anda.